Allah hamının malına bərəkət versin. Dəyərli izləyicilərim, sizlərə bir də ev çıxarmışıq Buzovnada, kəndin içi, tam mərkəzdə. Cümə məscidinin yanı, məktəbi, bağçası, dükanı, marşrut xəttləri, piyada uşağı bırax məktəbə gedib gəlsin, bağçaya gedib gəlsin. Bir heyətdə iki ev. Bazar qiymətindən, yəni aşağı. Yəni olduğunu deyirəm 5 sotun içində paket kupça. Başlayaq heyətimizin təqdimatından, sonra keçək evlərimizə isə inşallah. Bax gördüyünüz bu iki mərtəbə bir evdir. Bir girişi buradandır, bir qarajı buradan. Bax belə gözəl bağı, bağçası, bütün kanalları da var. Qazı, suyu, işığı, optik interneti, dənizə yaxın. Mərdəkan, Şuvalan Mərdəkan yolu var, tez deyilən yol. Miami deyilən bir ərazi, restoranlar yolu. Məkanı həqiqətən bax orada çox yaxın bir ərazidir. Burada torpağın sotu ən aşağısı, hələ onu deyim sizlərə 25 min manatdan başlayır. Düz geniş məhəlləsi, bütün qapısına kimi asfalt, yəni ayağınız belə tozu yəni dəymir. Bax bura bunu gördüyünüz kimi bağı bağçası, bir hektar evdir. İndi hamısını xırdalıqdan sizlərə çəkib göstərəcəm, dəyərli izləyicilərim. Qiymət də ki, gözəl qiymətdir. İki ev istəyənlər, iki görsən qardaş olur, qohum olur, yaxın olur, filan olur. Yəni çox əlverişli. Əsas odur ki, paket qupsa həm torpaq, həm ev. Başlayaq inşallah bu birinci evimizdə. Evimiz də hardasa 200 kvadrata yaxındır iki ev. İkisi bir yerdə. Deməli, bura girəndə geniş dəhliz, dəyərli izləyicilər. Bura da bir otaq eləmək olar, amma ehtiyac yoxdur. Bura bir otaq. Qiyməti çox gözəldir. Sona kimi izləyin bu iki otaq. Buna qladovka kimi də saxlamaq olar. Bir otaq da əlavə var belə. Bu əlavə bir üçüncü otağımız bu evin içində dəyərli izləyicilər. Bu da dördüncü otaq, qonaq otağımız. Yəni çox genişdir. Allah hamının malına bərəkət versin. Ev arasında, mülk arasında olan bütün bacı qardaşlarımıza Allahdan istəyir inşallah qismət etsin. Bu da bizim mətbəximiz. Bura mətbəx, dəyərli izləyicilər. Bu da bu evin içində hamam otağı. Kombisinə kimi var. Kombisi, bütün kanallar da yerli yerində. Bax bu gözəl bağı, bağçası, sərinliyi, dənizə yaxın, təzə yola yaxın, şəhər marşrutlarına yaxın ərazidə. Poçtu, məktəbi, bağçası, dükanı, bazarı hamısı düz yaxın. Keçək indi inşallah o birisi evimizdə mən sizlərə göstərim, dəyərli izləyicilər. İkinci bir evi. Ondan sonra özünüz bir qiymət verin. Qiyməti də çox gözəl qiymətdir. Əsas odur ki, paket qupça. İpotekada tam yararlı. İstədiyiniz kimi 200 kvadrat 5 sotun içində. Deməli, dəyərli izləyicilər, bu da ikinci olan ev. Birinci evi mən sizə təqdimat elədim. Və buranın belə bir qarajı da var. Göstərim sizlərə. Geniş qarajı da var. Qalxaq yuxarını göstərim sizlərə. Qiymət çox gözəldir, həqiqətən. İki girişi var. Biri oradan, biri o qarajdan. Yəni çox ailələr o görsən valideynlə qalmaq istəyirlər, valideyn ayrı evi də özü ailədir var. Bir ətrafını göstərim sizlərə maşallah olsun. Ətrafdakı hamısı yaşayışdır, yaşıllıq. Bura bunun mətbəxi. Bu bir otağımız, dəyərli izləyicilər. Bu ikinci bir otağımız. Qiymətimiz nə gəlir? Qiymətimiz gəlir 235 min manat. İnşallah real alıcı gəlsin. Mülk sahibi tərəfindən endirimli olur. Sonra da nömrələrimizi qeyd edək. 055 284 66 60 099 233 11 77. Nabinə satmaq istəsəniz bu nömrədə əlaqə saxlayın.